Yasamal rayonu Yeni Yasamal qəsəbəsi Bravo marketin tam yanında yeni tikili binada 2 otağa düzəlmə 60 kvadrat ölçülü bir mənzildə sizi yaxından tanış edəcəm. Çox vaxt aparmayacaq, keçək mənzilə yaxından tanış olaq. Gəlin, giriş hissəmiz burada yerləşir, giriş qapıdır. Daxil olduqda gözəl bir geniş dəhliz hissə bizi qarşılayır. Daxil olduqda solda mənzilin sanitar qovşağı, yəni hamam tualet hissəsi yerləşir. Lazım olan aksesuarlarla da tam şəkildə təmin olunub. Mənzilimiz 14 mərtəbəli yeni tikili çıxarışlı binanın 11-ci mərtəbəsində yerləşir. Qeyd edim, 2 lift var binada. Burada geniş bir qonaq otağı bizi qarşılayır. Hündürlüyə fikir versəniz 3 metrdən artıq hündürlük var. Ümumiyyətlə bu binanın proyekti bu şəkildədir. Geniş zal oturma otağıdır. Orta mənzildir. Qarşısı açıqdır. Gün düşür hal-hazırda özünüz də görürsünüz. Burada mənzilin mətbəx hissəsi yerləşir. Qeyd edim, mətbəx necə düzəlib? Bura ümumilikdə mətbəx olub və eyvan hissə olub. Mənzilin həm mətbəx hissəyə girilir, biraz da eyvan hissə qatları. Burada gözəl bir mətbəx hissə düzəlib. Həmin mətbəx hissəsində yataq otağı edərək 2 otağa düzəlib və tam boy axıra qədər, tavana qədər yığılmış mətbəx mebeli. Qeyd edim, burada eyvan olduğu üçün eyvan mənzilə qatıldığına görə kombi hissə bu hissədə yerləşdirilib. Yeni təmir olunub, mənzildə təmirdən sonra yaşayış olmayıb, dəyərli izləyicilərimiz. Yəni, bunu da qeyd edim. Qaz, su, işıq təminatı fasiləsiz. Kupçada qeydiyyatda heç kim yoxdur. Birbaşa notarial qaydada alqı-satqı edib mənzilə rahat köçə bilər və yaxud kirayə verə bilərsiniz. Qardırob mebel üçün yəni zolaq bu hissədədir. Burada isə mənzilin yataq otağı yerləşir, dəyərli izləyicilərimiz. Baxın, bu şəkildə bir yataq otağı var. Lazım olan aksesuarlardan istifadə olunur, bura olsun, çılçıraq olsun, spot, gizli işıqlar və pərdələr, həmçinin də kombi batareyası tam şəkildə yerləşdirilib. Ümumi məlumatı elə burada verim sizə çox uzatmadan. Yeni Yasamalın düz mərkəzində Bravo marketi yanında İnşaatçılar metrosunun cəmi 2 dayanacaqda. Yəni 77 nömrəli avtobusa minirsiniz. Buradan bir Günəş Petrolda, bir də İnşaatçılar metrosunda saxlayır. 60 kvadrat ölçülü bu mənzildir. 2 otağa düzəlib orta mənzil, kupçası var, qeydiyyatda heç kim yoxdur. Qiymət də 157 min manatdır. Real alıcıya da cüzi endirim nəzərdə tutulur. Dolğun məlumat üçün səhifəmizə əlaqə nömrəmizə əlaqə saxlaya bilərsiniz. Sağ olun.